müəllimlər ING və infinitivin bir də işləmə yerlərini advanced qeydlərdən baxaq. Deyir ki, biz istifadə edə bilərik mübtəda, tamamlıq, komplement, feilin komplementi bağlayıcı feillərdən sonra işlənən ismi xəbəri nəzərdə tutur. Deyir, nə zaman ki, deyir, isim kimi işlədirik, gerund olur. Bu ünitdə isə biz baxacağıq ING formasının və məhzlərin müəyyən feillərdən, təyin edicilərdən, sifətlərdən, isimlərdən və ya məqsəd nəticə bildirmək üçün məhzlərin xüsusi işlənmə formalarına baxacağıq. ING forması bayaq dediyimiz kimi mübtədə tamamlığı komplement funksiyasında işlədirik. Bu yolla işlənmiş ING gerund adlanır. Yəni, deyir ki, ayıncılı cırındı olarkən mübtədə tamamlıq ismi xəbər ola bilər. Nümunələrə baxa, deyir ki, swimming makes you fit. Səni fit saxlayır. Nə? Üzmək. Mübtədə funksiyasındadır. The whole family has taken up cycling. Bütün ailə velosiped sürməyə başladı. Nəyə başladı? Velosiped sürməyə. Her worst habit is lying. Yalan danışmaqdır. Nədir? Yalan danışmaqdır. Burada isə ismi xəbər rolunda işlədilibdir. Bəzən isə deyir ki, ING formasının özünün mübtədası və tamamlığı olur. Bu nə deməkdir? Baxaq indi aşağıdakı nümunələrə. Deməli, I am looking forward to my wife returning. Burada isə ING-li sözdən əvvəl gələn həyat yoldaşımın səbirsiz... Cümləni tərcümə edir ki, həyat yoldaşımın səbirsizliklə qayıtmasını gözləyirəm. Burada ayıncılı söz hansıdır? Returning. Və ondan əvvəl gələn söz, my wife, ayıncı sözün mübtədası rolunda işlədilmişdir. İkinci cümlədə isə meeting, new people, tamamlıqdır. Nə? Yeni insanlarla tanış olmaq. İnkar formasını da deyir, necə düzəldə bilərik? Deyir, ümumiyyətlə, nə biz? Gerund'da, nə participle'da, nə infinitive'də. İnkarı don't ilə düzəltmirik. İnkar not ilə düzəlir. Amma deyir ki, biz no'da işlədə bilərik, not'da işlədə bilərik. Sadəcə olaraq bunların fərqi nədən ibarətdir? Məsəl üçün, nümunəyə baxaq. Deyir ki, not getting a refund and faulty goods is what really annoys me. Xarab məhsullara görə deyir, ödənişin geri ödənməməsi məni bezdirir, məni narahat edir və burada not sonra ayıncı işlədilibdir. Yəni, notla inkarlanıbdır. Amma nümunələrdə verib ki, no ilə də inkarlaya bilərik. Sadəcə olaraq bunların bir-birindən fərqli mənalarda işləndiyini deyir. Deyir, əgər no ilə ayıncı olarsa, notdan fərqli olaraq ya o şeyə icazə verilmədiyini göstərir, ya da mümkün olmadığını göstərir. Məsəl üçün, no smoking. Could you outside, bayra çıxa bilərsiniz, there is no smoking in this office. Ofisdə siqaret çəkməyə icazə verilmir. Və yaxud da digər cümlədə isə deyir ki, yayda burada xizək sürmək mümkün deyil. Ya siqaret çəkməyə icazə verilmir mənasında işlədilə bilər, yəni burada siqaret çəkməyə icazə verilmir. Deməli, bir işlənmə yeri icazə verilmir, digəri isə mümkün olmadığını bildirdim. Burada isə no parking, no smoking, bunlar gerund rolunda işlədilmişdir. Sonra aşağıdakı qeydlərə baxaq. Deyir ki, biz ayıncılı sözlərdən əvvəl təyin ediciləri də işlədə bilərik. Z, z, siyəlik, yəlik əvəzlikləri, pozisiv adjektiv və ya obyekt halda olan əvəzlikləri də işlədə bilərik. Obyekt halda olan əvəzliklərin işlənməsi daha çoxdur danışıqda, yəni informaldır. Amma yəlik əvəzliyini də işlədə bilərik. Sonra nümunələrə baxa bilərik. Burada isə deyir ki, nümunədə baxaq, deyir ki, onun ölkəni tərk etməsinə gətirib çıxardı. He's leaving the country. Nəyə gətirib çıxartdı? Onun ölkəni tərk etməsinə gətirib çıxartdı. Biz burada his-lə də verə bilərik, him-lə də verə bilərik. Amma him-lə verdiyimiz informaldır. Yəni, adi danışıq dilində daha çox istifadə olunur. Hissi qavrayış bildirən feillərdən sonra da biz ayıncılı söz veririk, amma bu zamanda participle one adlanır. Və hissi qavrayış bildirən feillərdə nümunəyə baxaq. I heard Alagna giving marvelous rendition of Nizum Doma. Burada isə heard, hissi qavrayış bildirən
feillərə aiddir və bunlardan sonra işlədilən ingili söz həmişə özündən sonra gələn feil obyekt halda tələb edir. Və burada işlədilən söz, məsələn, baxın aşağıda obyekt əvəzliyindən sonra verə bilərik. Have you seen? Əvvəlcə digər cümləni tərcümə edək. Heard olan hissədə də hissi qavrayış bildiribdir və bu cümlədə deyir ki, deməli, aşağıdakı cümlədə də, ondan əvvəlki cümlədə də. Sadəcə olaraq yuxarıdakı cümlədən fərqi nədir? Biz yuxarıdakı cümləni gerund rolunda işlətsək, yəni gerundla işlətsək, bu zaman həm onu his-lə verə bilirik, həm him-lə verə bilirik. Amma participle one rolunda olanda burada have you seen A və performing yet deyə bilmərik. Bu artıq yanlışdır. Gerund da deyə bilərik, amma hissi qavrayış bildirən feillərdə sin hissi qavrayış bildirən feillərə aiddir. Və biz bunlardan sonra yəli çal verə bilmərik. Ancaq obyekt əvəzliyi verə bilərik. Yəlik əvəzliyi yox, obyekt əvəzliyi verə bilərik. Biz bunları mürəkkəb tamamlıqda da demək olar ki, keçmişik. Daha sonra aşağıdakına baxaq, ayıncılı formanı biz Z artiklində nə zaman istifadə edirik? Deyir ki, bu bizim üçün yeni kitabda yeni qeyddir. Deyir ki, əgər biz ayıncılı sözü obyektlə vermək istəyiriksə, of ilə verməliyik. Ofsuz verə bilmərik. Gördüyünüz kimi x qoyulubdur. Orada ofsuz formada the giving presents yanlışdır. Ofla verilməlidir. Ofsuz verə bilmərik. Milad festivalının Milad festivalında hədiyələrin verilməsi ənənəvi hissdir. Z artiklin işlənməsi üçün burada ofun işlədilməsi mütləq idi. Daha sonra nümunələrə baxaq. Deməli, the remaining items will be sold in our January sale. Deyir ki, qalan əşyalar yanvar satışında satılacaq. Anan kimi tərcümə elədiyimizə görə feili sifət birdir. Qalan əşyalar. Burada bir şey qeyd edim ki, remaining feili isimdən sonra işlədilməz. Yəni, aid olduğu sözlərdən əvvəl işlədilər. Məsəl üçün, the girl singing və the singing girl oxuyan qız deyiriksə, aid olduğu sözdən əvvəl də sonra da verə bilərik. Amma remaining sözündə elə bir şey yoxdur. Yəni, aid olduğu sözdən ancaq əvvəl işlədilə bilər. Sonra digər qeydə baxaq. Many adjectives and noun are followed by a preposition. Deyir ki, sifətlərin çoxu, isimlərin çoxu sözünü varsa ayıncı ilə işlədilər. Yəni, nümunələrdə sifətdən sonra sözünü işlədilmişdir, digər nümunədə isimdən sonra sözünü işlədilmişdir və bunlardan sonra isə ayıncı gerund işlədilir. Infinitiv olan hissəyə baxırıq. Burada isə yenə məsələnin işlənməsi gerunddakı kimidir, mübtədə, tamamlıq, ismi xəbər ola bilər. Və eyni cümlədə həm iki məsələ verə bilərik və bunlar başqa-başqa cümlə üzvlə vəzifəsində həm mübtədə, həm tamamlıq ola bilə. To give is better than to receive. Deyir ki, vermək almaqdan daha yaxşıdır. Burada to give mübtədə funksiyasındadır. To receive isə tamamlıq funksiyasında işlədilibdir. Everyone loves to win. Hər kəs sevir nəyi? Qalib olmağı. İnkarı nə ilə düzəldirik? İnkarı not ilə düzəlir. Yəni, biz bunun da inkarını not ilə düzəldirik. Gerunddakı kimi don't ilə ümumiyyətlə nə gerundu, nə də məsələri düzəldə bilmərik. Sonra digər nümunələrə baxaq. I tired not to look at the accident. Burada isə deyir ki, qəzaya baxmamağa çalışdım və məsələri də öz əgər biz məsələri də gerundda bayaq izahımızda öyrəndiyimiz kimi bunun da öz mübtədəsi ola bilər. Yəni məsələrdən necə ki dedik ki gerunddan ayıncılı sözdən əvvəl əlavə bir mübtədə də ola bilər. Eləcə də məsələrdə də eynidir. Özündən əvvəl əlavə bir mübtədəsi ola bilər. Amma burada gerunddan fərqli olaraq biz onu for ilə veririk. Yəni gerundda for ilə verməyimiz ehtiyac yoxdur. Amma burada isə onu for ilə veririk. Məsəl üçün deyir ki for able to succeed. It is only necessary for the good to do nothing. Deyir ki, şər qüvvələrin qazanması üçün yaxşılığın heç nə etməməsi lazımdır.
Burada isə evil mübtədadır və özündən əvvəl, özündən sonra nə verilibdir? Digər tərəfdə təbii ki məsdər verilibdir. Amma özündən əvvəldə söz önü verilibdir ki, for verilibdir. Forla biz bunu özündən əvvəl mübtədanı işlədə bilərik. Yəni məsdərdən əvvəl mübtədanı forla gətirib işlədə bilərik. Sonra digər nümunələrə də baxaq. Deyir ki, ingilis dilində informalda bəzən deyir adverblə arasında yəni məsdərlə to bir-birindən aralanır və arasına söz daxil ola bilir. Bu zamanda biz buna nə adlandırırıq? Split infinitive adlandırırıq. Biz bunu adətən deyirik ki, informalda da adi danışıq dilində işlədirik. Nümunələrə baxaq. Deyir ki, deməli, the doctor said to carefully remove the bandage. Və biz bu nümunədən əgər to remove arasında carefully başqa bir söz əlavə etmişiksə, deməli bunu nə adlandırır? Split infinitive. Yəni bu formal deyil. Informaldır. Amma to remove isə formaldır və rəsmi üslubda işlədilir. Daha sonra isə aşağıdakı nümunələrə baxaq. Burada isə deyir ki, məsdər bitmiş davam edicisi həm bitmiş davam edici formada, həm də məhcul formaları var. Bu zaman deyir ki, nümunələrə baxaq. The report cümləni oxu. Bir saniyə. The report is to hand in first things tomorrow morning. Burada cümlə yanlışdır. Niyə? Çünki burada the report cümlənin mübtədası deyil. Yəni cansızdır və məruzə onu təhvil verməyəcək. Cansızı biz mübtədə rolunda işlədə bilmərik. Yəni məruzə nəyisə təhvil verə bilməz. Məhcul formasını işlətməliyik və məhcul forması o zaman istifadə edirik ki, cümlənin mübtədası məsdərin icraçısı deyil. Burada isə baxaq, the report is to be handed in first thing tomorrow morning. Sabah edilməli ilk şey məruzənin təhvil verməkdir. Mübtədə burada report olmadığına görə cansızdır, cansız isə təhvil verilər. Ona görə də biz bu cümləni məhcul növdə işlətməliyik, məlum növdə işlədə bilmərik. Cansız, bir də qeyd edirəm, nə isə təhvil verə bilməz. Ona görə də biz bunu məhcul növdə yazmalıyıq. Məsdərin bitmişi və dedik ki, məhcul növdə davam edici formalar və məhcul formaları da var. Sonra məsdər aşağıdakı nümunələrə baxaq. Məsdər deyir ki, hərəkətin məqsədini göstərmək üçün işlədilir. We can use an infinitive to describe the purpose or reason for action. An action. Deməli, deyir ki, məsdər hərəkətin səbəbini, məqsədini göstərmək üçün işlədilir. Üstəlinə gəlirik for ing və to məsdər. Bir işin səbəbini bildirmək üçün işlədə bilərik. Yəni, bu nə deməkdir? Cover the turkey is still the field to keep the meat. Bu, moist. Deyir ki, hündüşkanı falqaya bükməliyik. Nə üçün? Əti soluğu saxlamaq üçün. Yəni, bu işi görməkdə məqsədi var. Və biz burada qısaca aşağıdakı sözlərə baxaq. In order də verə bilərik. Və yaxud da as də verə bilərik. Yəni, burada in order to ilə so as to-nu biz hər ikisini işlədə bilərik. Adi danışıq, deyir ki, daha çox formal ingilis dilində in order ilə so as daha çox işlədilir. Infinitive of purpose-dən. Daha sonra baxaq və burada deyir ki, to stop train, qatarı dayandırmaq. Və ya for stopping the train. Eyni mənadadır. Bir-birlərindən fərqi yoxdur. Yəni, biz adi dedik ki, bir-biri ilə əvəz eləyə bilərik. Eyni cümlədir. Bunları ikisini də yaza bilərik. Xüsusi bir məna dəyişikliyi baş verməyəcək. Hər ikisini eyni cümlədə bir-biri ilə əvəz edib yaza bilərik. Yəni, bizə yaxın mənalar, eyni mənəyə gələn cümlələri soruşarlarsa, bunlar hər ikisi bir-birini əvəzində işlədilə bilər. Amma bir şey də qeyd edir ki, əgər biz məsdər veririksə, onun qarşısında sözünü də verə
bilərik, yəni for verə bilərik. For üstəgər məhzlər işlədə bilərik. O zaman ki, deyir, məhzlərin mübtədası cümlənin mübtədasından fərqli şəxs olsun. Yəni, bu cümlədə she went to Walter to get deməli, groceries. Bu cümlədə nə deyir? Alanda odur, gedən də odur. Ona görə də bu cümlə səhvdir. Yəni, birinci, bu cümlə doğrudur, amma bu cümlənin üstündəki for to get yanlışdır. Yəni, eyni mübtədadır. Gedən də odur, alan da odur və nə isə gedir və marketdən aldı. İkisinin də hər iki hərəkəti də eyni şəxs elədiyinə görə biz bu cümləni doğru götürə bilmərik. Yəni, dediyimizlə artıq üst-üstə düşmür. Yəni, for üstə gəlməzlər o zaman verə bilərik ki, ortada bunun mübtədası işləndirsin. Yəni, deyir ki, ikinci cümlədə, we bought a cage for John to keep his hamster in. Deyir ki, biz John üçün bir qəfəs aldıq. Öz, nə bilim, hamsterin, yəni, heyvan adıdır, içində saxlasın deyə. Yəni, alan bizik, saxlayan isə John. Burada isə fərqlidir. Yəni, burada eyni şəxsdən söhbət getmir. Bayaq dedik ki, o getdi, gedəndə onu dedik və deməli, mağazadan alan da onu dedik. Amma burada isə gedən bizik, yəni alan bizik, qəfəsi biz aldıq, amma saxlayan John oldu. Yəni, for, üstə gələk mübtədə, üstə gələk to məhzlər işlədə bilərik. Biz formal ingilis dilində dedik ki, in order to-nun soyadı işlədə bilərik. Yəni, eyni mənalarda bunların bir-birindən fərqi yoxdur. Nümunələrə baxaq. Interest rates have been raised in order to reduce inflation pressures. Yəni, cümlədə deyir ki, biz faizləri qaldırılıb. Niyə? İnflyasiyanı, yəni təzyiqləri azaltmaq üçün. Yəni to ilə sonra. Yəni burada heç bir mənası yoxdur. Biz bunu in order to ilə də versək, soyadla da versək, bunlar bir-birinin mənaları. İndi bir-birinin yerinə işlətdik. Nümunələrə də baxdıq. Sonra deyir ki, to ilə for ing ilə eyni mənanı daşıyır. Biz bunu deməli, lövhədə izahlarımızda da qeyd etmişdik ki, to ilə for ing eyni mənaya gəlir və bir-birlərini əvəz edə bilər. Məsəl üçün, sonra aşağıdakı nümunələrə baxaq. Deyir ki, təəccüblü nə isə təsvir etmək üçün və ya nəticəsini göstərmək üçün xüsusilə bu sözləri işlədirik. Only find, only discover, realize, to məsələlə işlədə bilər. Yəni, cümlənin tərcüməsini deyək, deyir ki, onlar neçə saat gözlədi, nə üçün şoya bilet satılıb qurtardım. Yəni, burada bir işin nəticəsini görmək üçün gözləyiblər, neçə saat gözləyiblər ki, görsünlər şoya bilet satılıb qurtarılıbmı, yoxsa qurtarmayıbmı. Digər verilən sözləri də bunları mütləq yadda saxlamalısınız. Sonra nə deyir? Aşağıdakı nümunələrə baxaq. Zət deməli, sifət dərsində keçəndə, sifət zət dərsində keçəndə biz bunları demişdik. Zət blue outfit was to informal to VM, to the reception. Deyir ki, mavi geyim reception geyimi üçün kifayət qədər rəsmi deyil. Burada sifətdən, zərfdən sonra nə işlədirik? Sifətdən, zərfdən sonra enough işlədirik. Sifətdən, zərfdən isə, sifətin, zərfin qarşısında isə to işlədirik. Yəni, nümunələrə baxa bilərsiniz. Bunlar çizdiyimiz qaydadır. Yəni, biz cümlədə to gördüksə, boşluqdan sonra to verməliyik. Enough gördüksə, to verməliyik. Yəni, to məsələr verə bilərik. Və bunların mənaca tərcüməsi odur ki, yəni bir şey tutu tərcüməsi odur ki, bir şey həddindən artıqdır. Yəni bu təsdiq kimi tərcümə olunsa da, təsdiq kimi görsənsə də inkar kimi tərcümə edirik. Yəni mavi geyim reception üçün kifayət qədər rəsmi deyil. Artıq biz cümləni inkarladıq. Təsdiq kimi görsə də inkar, yəni inkarladıq. Amma deməli, İnaf verirsə, bir şey kifayət qədərdir. Yəni, təsdiq kimi görsənir, təsdiq kimi də tərcümə edirik.
Təbii ki, inkar cümlələrində də biz inafı işlədə bilərik. Bu başqa, amma təsdiq cümlələrdə veririksə, biz bunu təsdiq kimi də tərcümə edirik. Sonra deyir ki, aşağıda qeyd olunan sifətlər hissəyəcan bildirən sifətlərdir. Onlar tu məsdərlə işlənir. Nümunələrə baxarsınız, bu feilləri mütləq əzbərləməlisiniz. Bunlar deməli afraid, anxious, ashamed, bound, careful, happy, welcome, wrong və s. Demək olar ki, hissəyəcən bildirənlər yadda saxlama daha asandır. Digərləri isə çalışın ki, yazaraq öyrənin. Sonra noun plus to üstə gələ infinitive ola bilər. Bu nə deməkdir? Yəni isimdən sonra biz bu to məsələr sizi qəbul edir. Bu verə bilərik. Məsəl üçün attempt, jet, sonra be, təklif, decision, qərar, desire, arzu, incentive, təhrik edici bir şey, need, ehtiyac, sonra nuisance, narahatçılıq və s. digərlərinə də baxa bilərsiniz. Opportunity, imkan, place, year, pleasure, məmnuniyyət, reason, səbəb, time, vaxt, wish, arzu. Hamısını dedik və bunlara da noun plus to infinitive ilə işlədilən cümlələrdir və aşağıda da nümunələrdə verilibdir. Dedik ki, bu isimlərlə to infinitive işlədilir və aşağıda nümunə verilib ki, isim plus infinitive nə zaman işlədilə bilər? Deyir ki, əgər cümlədə nümunəyə baxaq, biz istifadə edə bilərik. O zaman ki, zeri zira dan sonra biz zeri zira və have got olan cümlələrdə də to məsdər işlədə bilərik. Bu cümlədə isə have got verilibdir və ondan sonra deməli isim verilibdir və isimin üzərinə to məsdər işlədilibdir. Yəni zeri zira cümlələri və have got olan cümlələrdə də özündən sonra to məsdər qəbul edir və nümunədə isə deyir ki, məni narahat etmə, yazmalı olduğum bir məruzə var. Aşağıda feillər verilibdir və biz bu feillərə baxaq. Verb plus ing, admit, appreciate, avoid və bu feilləri mütləq biz əzbər bilməliyik. Başqa asan yolu yoxdur, ancaq əzbər öyrənməliyik və burada əsas bilməliyik ki, bu feillərdən əvvəl to biz ing, yəni for ing də işlədə bilərik. Bu feillərdən sonra ing gerund işlənir. Sonra isə aşağıdakı feillərlə tamamlıqdan əvvəl də işlədə bilərik. Məsəl üçün nümunədə qeyd edib ki, can you imagine wearing that dress? Burada feildən əvvəl işlədi, daha doğrusu feil ing-li sözdən əvvəl işlədilibdir. Digər nümunədə isə deyir ki, yəni xəyal edə bilirsən o paltarı geyinməyi, yəni sənin geyinməyini nəzərdə tutur. Amma digər nümunədə isə can you imagine Jemima wearing that dress? Burada isə Jemima olacaqdı onu geyinən. Jemimanı nəzərdə tutduğuna görə, yəni feili hərəkətə gətirən odur və burada feil obyektdən əvvəl işlədilibdir. Verb üstə gələk ing feillərin hamısını öyrənməliyik və sonra keçək verb üstə gələk obyekt üstə gələk ing feillərə. Bunlar da catch, discover, feel, find, hear, leave, notes, observe, see, spot, watch. Bunlar mürəkkəb tamamlıqda öyrəndiyimiz hepsi qavrayış bildirən feillərə aiddir çoxusu və biz bunları öyrənmişik ki, bunlardan sonra obyekt işləməlidir. Yəni bunlardan sonra bu feillərdən sonra tamamlıq işlədilməlidir. Və bunlardan sonra tamamlıq varsa ing işlədilir. Daha sonra baxaq digərlərinə advise, allow, forbid and permit. Bu feillərdən sonra isə tamamlıq yoxdursa ing varsa to məsdər işlədilir. Deyir ki, həkim məsləhət gördü. Nəyi? Bir kurs antibiotik qəbul etməyi. Burada advice-dən sonra tamamlıq işlədilib və ing işlədilibdir. Bu yanlışdır. Ona görə biz bu feilləri advise, allow, forbid and permit. Bunları əzbər bilməliyik ki, bunlardan sonra tamamlıq varsa məsdər gələr. Tamamlıq yoxdursa, yəni tamamlıq yoxdursa ing gələ bilər, amma tamamlıq varsa ing gələ bilməz.
Aşağıda fiiller verilibdir. Yenə verb plus infinitive, afford, agree, aim, appear, arrange. Sadəcə olaraq burada bir şey bilməliyik ki, üzərindən də bir qeyd edilən fiiller var ki, bunlara xüsusilə baxaq. Bunlar digərlərindən fərqlidir. Yəni burada digərlərində necə düzəldilir? Verb üstə gələk infinitive gəlir. Amma bunlarda isə tamamlıq varsa fiildən sonra. Məsəl üçün waiting həm zim tamamlıqla to arrive-lə işlədilə bilər. Həm də özündən sonra tamamlıqdan əvvəl for-da, yəni ki, işlədilə bilməz. Waiting them to arrive deyə bilmərik digərlərindən fərqli olaraq. Məsəl üçün, digərlərində have verb infinitive işlədirir. Həmçinin bunlarda da işlədirir. Amma bir fərqi var ki, bu fiillərdən sonra əgər tamamlıq varsa, bu fiillərdən sonra üstündə bir yazılan tamamlıq varsa, məstər, yəni tamamlığın üzərinə məstər gəlirik və for ilə gəlirik. Fiili gəlirik, məstər gəliriksə üzərinə və tamamlıq gəliriksə üzərinə. Birbaşa məsəl üçün yaza bilərik. Tamamlıqsız waiting məsəl üçün waiting to arrive yaza bilərik. Amma üzərinə tamamlıq gəliriksə, tamamlığı forla gətirməliyik. Ona görə bu üzərində bir yazılanlara xüsusi baxarsız nümunələrə də baxarıq. Deyir ki, we spent ages waiting for them to arrive. Biz illərimizi keçirmişik. Nəyə? Onların gəlməyini gözləməyə. Burada isə nümunədə qeyd edilib ki, British English-də deyir ki, biz istifadə edirik nəyə? Əgər deserve fiilindən sonra ayıncılı gələrsə və bu məhçulluğu bildirir. Və biz bunu məhçulda da yaza bilərik. Məsəl üçün, mənə məhçuldadır, ayıncı ilə də və yaxud da tübü üstə gəl, patisipulda verə bilərik. O dəcəl uşaq döyülməyə layiqdir. Ayıncı ilə də veriləndə məhçulluğu bildirir, tübü patisipulda da verə bilərik. Sonra, aşağıdakı nümunəyə baxaq. Deyir ki, bəzi feillər var ki, onlar yalnız tamamlığı olanda to məsələ işlənir. Məsəl üçün deserve fiilini verdi. Burada məsələ işlətmək üçün tamamlığı olmalıdır. Yəni biz bunu tamamlığı olmasa məsələlə işlədə bilmərik. Məsəl üçün force fiili verilibdir və force to open özündən sonra bunları məsəl üçün baxaq. They force us to open our suitcase. Burada nə verilibdir? Məsəl üçün, deyir ki, onlar bizi məcbur etdi ki, çamadanlarımızı açaq. Biz burada tamamlıq verməsək, məsələr də verə bilmərik. Tamamlıq versək, ancaq məsələr də verə bilərik. Üçüncü qrup feillər vardır ki, bunlar da biz öyrənmişdik. Advise, allow, cause, command, encourage, verb, force, get. Bu feillər də demişdik, nədir? Özündən sonra tamamlıq, sonra to məsdər qəbul edir. Let, sonra aşağıda xüsusi qaydalarda infinitiv var ki, let, make, see, hear, now, help. Bunlardan sonra biz letdən, make-dən sonra deyir ki, nə işlədirik? Tozsuz məsdər işlədirik. See, hear, bunlardan da sonra biz həm ing işlədə bilərik, həm də to məsdər işlədə bilərik. Help-dən sonra da həm to, həm tutsuz məsələ işlədə bilərik. Deməli, burada baxaq. As I walked past the cooks, I heard someone playing hands və cümləni tam oxumuram. Nə deyir? Burada məsələ nədən ibarətdir? Biz dedik ki, hissi qavrayış bildirən fiillərdən sonra həm ayıncı işlədə bilərik, həm də tutsuz məsələ işlədə bilərik. Bunların mənası nədir? Yəni, deyir, biz işin müəyyən bir hissəsini görürüz. Məsəl üçün, mən kimsənin yanından keçərsən, kiminsə oynadığını gördüm, oxuduğunu eşitdim. Burada isə, yəni biz işin müəyyən hissəsini görmüşüksə, tam görməmişik. Biz, məsəl üçün, biz oradan keçəndə də oxuya bilərdim, ondan əvvəl də oxuyub, ondan sonra da davam edə bilərik. Amma biz keçərkən müəyyən hissəsini gördük. Müəyyən hissəsini gördük deyirsə, bu zaman ing ilə verilir. Yox, biz bir işin tam görürüksə ki, məsəl üçün, biz oradan keçəndə oxudu, yəni ki, ondan nə sonra oxudu, nə əvvəl oxudu və bu zaman nə işlədirik?
tutusuz məsləhət işlədir. Və yaxud da cümlədə deyir ki, mən gördüm gənc ananı, uşağını şillələyərkən və ayıncı vermişiksə, deməli, mən sadəcə gördüm ki, istim, amma ola bilsin ki, hələ də uşağını döyürdü və yaxud da sonra döyürdü, amma mən gördüm gənc ananın uşağını döyərkən, artıq biz burada məsələn, tutaq ki, bir şillə vurdu deyirsə, deməli, biz bunu tam görmüşük. Bunlar bir-birinin ekvivalent kimi işlədə bilərik. Yəni, eyni mənəyə gələr. Slap sözünü əgər tutaq ki, tutsuz məsdər formasında yazmışıqsa, deməli, biz ananın uşağa bir şillə vurduğunu gördük, arxasını görmədik. Yəni, deməli, biz işi tam görmüşük. Əgər yarımçıq görsəkdir ki, hə, biz yolla keçəndə gördük ki, bir ana uşağını döyür, bu zaman biz keçərkən bir anlıq onu, məsəl üçün, bir şillə vurduğunu gördüksə, artıq əvvəlin gördük, nə sonrasını gördük. Deməli, o zaman ayıncı ilə işlədik. Yox, biz ümumiyyətlə gördük ki, hə, uşaq, ana uşağa hissləndi, bir şillə vurdu. Deməli, biz hərəkəti tam gördük. Tam gördüksə, tutsuz məsələ işlədirik. Hərəkətin müəyyən hissəsini görmüşüksə, ayıncı ilə işlədirik. Bir cümlədə deyir ki, indi yuxarıdakı qeydlərə baxaq. Bir cümlədə deyir ki, to məsdər, iki to məsdər də gələ bilər və yaxud da to məsdər ing də gələ bilər. Ing vermək daha doğru olardı. Çünki to start, to take. Amma to start taking. Çünki startdan sonra biz bilirik ki, ing də işlədə bilərik. Yəni, hər ikisini istifadə eləsək doğrudur, yanlışlıq yoxdur. Would like-dən sonra deyir ki, biz to məsdər işlədərik. Sonra like-dən sonra isə həm ing, həm to məsdər işlədə bilərik. Sonra isə digərlərini də qeyd edir burada. Baxaq. Deməli, yuxarıda qeyd edibdir. Hə, verb üstə gəl ing və yaxud da infinitiv gələ bilər. Bunları da qeyd etdik bayaq. Begin, cannot bear, cannot stand, case, continue, deserve, fear, hate, itin, like, love, prefer, start. Bu fiillərdən də sonra biz bilirik ki, ing və yaxud da infinitiv gələ bilər. Bunları mütləq əzbər bilmək ki, would like, would love, would hate bunlardan sonra to məsdər işlədilir. Sonra bir də aşağıda bir qeydimiz var ki, deyir ki, tutaq ki, əgər like biz işlədiriksə cümlədə, like haqqında bir şeyi, məsəl üçün, yaxşı olduğunu düşünürəm mənasında işlədəndə, biz artıq burada to məsdər işlətməliyik. Yəni, bu, necə deyim, artıq biz like-ı burada xoşlamaq mənasında cümləyə qoyarıqsa, cümlə biraz məntiqsiz anlar. Cümlə tam yerinə oturmaz, doğru alınmaz. Bu zaman yəni hər elə like to məsələn işlətmək, ing ilə işlətmək eyni mənaya gəlmir. Yəni işlədə bilərik, amma bəzi mənalar var ki, qeyd etdiyim kimi düşünürəm ki, ya, məsəl üçün bir şeyin yaxşı olduğunu düşünürəm mənasında işlədiriksə, bu zaman xüsusi mənaya fikir verməliyik ki, biz burada bu məna, əgər bizim cümləmiz bu mənada doğru tərcümə olunansa, like işlədirik. Nümunədə də verilibdir. I like going to them gym. Nədir? Burada ing də yaza bilərik, to məsdər də yaza bilərik. Məsəl üçün, mən tutaq ki, idmana getməyi xoşlayıram. Əgər burada ing də yazsaq, to go da yazsaq, heç bir məna dəyişikliyi olmayacaq. Amma digər cümlədə verir ki, because of my weight problem, I like to go to the gym at least twice a week. Bu cümlədə isə artıq fərqli qeyd edilmişdir. Yəni, burada sağlamlıq probleminə görə artıq qeyd edilmişdir ki, çəki probleminə görə idman zalına ən azı həftədə 2 dəfə getməyi düşünürəm, 2 dəfə getməyi xoşlayıram desə, artıq cümlənin mənası yanlış olacaq. Yəni, xoşlayıram, xoşlamaq mənasında hər ikisi olar, ing də, to da işlədə bilərik, amma da, yaxşı olduğunu düşünürəm mənasında deyiriksə, bu zaman to məsələ işlətməlik, ing uyğun gəlmir. Sonra, bəzi feillər var ki, onlar müxtəlif mənalarda işlədilə bilər. Bu feilləri də biz baxmalıyıq mənalarına və əzbərləməliyik bu feilləri ki, hansı-hansı mənada ing ilə işlədilir, yoxsa to məsələlə işlədilir. Məsəl üçün, burada forget, remember verilibdir ki, məsəl üçün, əgər keçmişi vurğulayırıqsa,
bu zaman ing işlədirik, yoxsa gələcəyə ait bir şey vurğuluyor, yoxsa bu zaman to məstər işlədirik. Məsəl üçün, burada forget remember feilini verdi. Forget feili ing feillə işlədilərsə, deyir ki, xatırlayırsan ilk dəfə məktəbə getdiyini, keçmişə aid olur və o zaman gerundla işlədirik. Və yaxud da heç vaxt deyir, unutmayacağım onunla qarşılaşdığımı. Bu zaman yenə əgər ayıncılı feillərlə ayıncı ilə vermişiksə bu cümləni deməli əvvəl qarşılaşdığını, yəni keçmişdən söhbət gedir. To məsələlə işlənəndə isə məsəl üçün mən xatırlamalıyam nəyi? Bu dinliqi sabah qurmağı. Yəni burada to məsələlə işlətməli çünki bu sabahı vurğuluyor, yəni gələcəyi vurğuluyor. Daha sonra nümunədə deyir ki, çıxanda arxa qapını unutma. Bağlamağı unutma. Bu zaman isə nəyi nəzərdə tutur? Gələcəyi nəzərdə tutur. Gələcəyi nəzərdə tutduğuna görə yenə to məsələlə işlətməliyik. Go on feilini isə biz iki mənada işlədə bilərik. Bir ing ilə işlədiriksə davam etmək mənasında işlədirik. Tutaq ki, nümunələr verilib ki, they went on playing despite the bad weather. Deyir ki, onlar oynamaqlarına davam etdilər havanın pis olmağına baxmayaraq. İkinci mənada isə məsələlə işlədiriksə, məsəl üçün deyir ki, Prince xəstəxananın açılışından sonra prins heyəti qarşılamaq üçün getdi. Burada yəni bir hərəkətdən digər hərəkətə keçid var. Bir hərəkət olunur, sonra isə digər hərəkət verilibdir. Amma go on ing ilə verilirsə, burada nəyinsə, nəyəsə rəğmən hərəkəti davam etdirirlər. Daha sonra min nəticə vermək mənasında da işlədilir. Bu zaman ing ilə işlədilir. Məsəl üçün, bu yeni iş xaricdə yaşamaq deməkdir və yaxud da to məsələlə işlənəndə isə ustalar 5-ci günə kimi işi qurtarmağı planlaşdırırlar. Yəni plan niyyəti mənasında to məsələlə verilir, amma deməli nəticə vermək mənasında isə ing ilə işlədirik. Sonra deməli regret feili var ki, bu da forget və remember feili ilə demək olar ki, eynidir. Nə mənada? İşləmə yerinə görə ing ilə verilsə keçmişi bildirir, to ilə verilsə gələcəyə aid olur. Deyir ki, nümunədə baxaq. I feel sorrow about the past. I really regret getting set to when I was 18. Deməli, deyir ki, peşmanam, doğrudan da peşmanam 18 yaşında tato elətdirdiyim üçün. Yəni, keçmişdə elətdiyi bir hərəkəti vurğulayıbdır, ing ilə veribdir, keçmişi vurğulayır. Amma to ilə verilsə, we regret to inform you of the lies in the day service. Bugünkü xidmətdə olan gecikməklə bağlı təəssüf hissi keçirirəm. Yəni, hələ məlumat veriləcək. Stop feili isə deməli nəyi kimi tərcümə ediriksə ing, məsəl üçün onlar dayandırdılar nəyi hazırlamağı. Bu zaman nəyi ing ilə işlədi, deməli keçmişə, daha doğrusu onlar dayandırdılar nəyi hazırlamağı. Yəni nəyi sualını verdiyimizə görə burada ing işlədirik, yəni gerund işlədirik və yaxud da nə üçün deyə tərcümə etsək to məsdər işlədirik. Məsəl üçün, biz dayandıq. Nə üçün? We stop to get petrol. Yəni, benzin almaq üçün. Sonra try feili var ki, bu da onlarla try feilini isə biz sınamaq mənasında işlədiriksə, ing ilə işlədirik. Amma, məsəl üçün, çalışmaq, cəhd etmək mənasında isə to məsələlə işlədirik. Bilet almağa çalışdıq, amma biletlər satılmışdı. Burada to məsələ işlədilir, burada çünki cəhd etmək mənasında verilibdir. Amma nəsə bir işi sınamaq, sınasan yaxşı, məsəl üçün, tutaq ki, necə deyək, sən də özünü, məsəl üçün, nə isə bir hazırlamaqda sınaya bilərsən. Bu zaman işlədiriksə, ing ilə işlədir. Yəni, sınamaq mənasındadırsa ing ilə işlədir, amma cəhd etmək, çalışmaq mənasında isə to məsələlə işlədilir.